Beynəlxalq Mətbuat Mərkəzində vətənimizin güneyinin və quzeyinin, Kərkükün, Borçalının, İrəvanın, eyni zamanda Qarabağın və vətənimizin müxtəlif güşələrinin problemlərinə həsr olunmuş ilk dəfə olaraq, yəni Azərbaycanda, Azərbaycanın paytaxtı Bakı şəhərində ilk dəfə olaraq birinci Bütöv Azərbaycan forumu bugün işə başladı. Forumda Güney Azərbaycandan, Kərkükdən, eyni zamanda Azərbaycanın ayrı-ayrı nöqtələrindən olan mütəxəssislər öz fikirlərini paylaşırlar. Xanımlar, hörmətli bəylər, hörmətli media mənsubları, Bütöv Azərbaycan Ocaqlarının təşkilatçılığı ilə keçirilən birinci Bütöv Azərbaycan forumuna gəldiyinizdə görə sizin hədrinizə öz təşəkkürümüzü bildiririk. Parçalanmış Azərbaycanın müxtəlif bölgələrində ki, durumla əlaqədar olaraq sizləri və bizləri məlumatlandırmaq üçün qonaqlarımızı dəvət etmişik. Bugün bizim 7 nəfər çıxışımız olacaq. Azərbaycanın güneyini iki təşkilat təmsil edəcək, Mahmud Kütür və Məcid Araz. Yasəmən xanım Qaraqulunun qərbi Azərbaycan istiqamətində danışacaq. Əli Zeynanaoğlu Kərkük istiqamətində SCAR vasitəsilə, daha doğrusu hazır çəkiliş var, onu göstərəcəyik, o çıxışı verəcəyik. Kabrar Ramazanlı Borçalı istiqamətində danışacaq. Ənaq Bəyim Zeyim Qarabağ istiqamətində danışacaq. Nurullah Bey, Əliyev, Dərbənd istiqamətində danışacaq. İcazənizlə bugünkü toplantımızı Azərbaycan Respublikasının dövlət himnində açıq edirik.
Bugünkü forumun əhəmiyyəti haqqında bu sözləri belə deyə bilərəm də. Bu forum Azərbaycanın tarixi ərazilərini, əslində tarixi deyəndə ki, bugün də elə Azərbaycan olan əksəriyyəti, bizim üçün isə daim Azərbaycan hesab etdiyimiz tarixən həmişə Azərbaycanın ana torpaqları, əsas hissələri olan ərazilərin problemlərini, ərazilərin yerləşdiyi o mühitə uyğun problemlərini, dərdlərini dilə gətirməkdir. Azərbaycan cəmiyyətinə bugünkü müasir siyasi sərhədlərin necə olmasından asılı olmayaraq, milli sərhədlərimizin harda olmasını, hardan başlayıb, harda qutarmasını bir daha xatırlatmaqdır və eyni zamanda biz hesab edirik ki, Azərbaycanın çox kiçik bir hissəsində qurulsa da Azərbaycan Respublikası, amma bütün azərbaycanlıların dövləti olduğu üçün eyni zamanda bu insanların hər bir qarşısında da məsuliyyəti var. Bu insanlar özlərini Azərbaycanın belə deyək də bir rəsmi hüquqi baxımından vətəndaşı olmasa da mənəvi vətəndaşı hesab eləyirlər. Ona görə biz düşündük ki, Azərbaycan cəmiyyətinin, Azərbaycan Respublikadakı cəmiyyətinin və eyni zamanda dövlətin Borçalı qarşısında, Dərbənd qarşısında, Güney Azərbaycan qarşısında, Kərkük qarşısında, Qaşqaylar qarşısında bir borcu var. Həm də Göyçə, Zəngəzur, başqa mahallarımız, bunlar Azərbaycanın bilavasitə tərkib hissəsidir. Bu məsələ qaldırılmalıdır, bu məsələ gündəmə daim gətirilməlidir. Biz öz vətənimizin bu cür torpaqlarımızı itirmişik. Əlavə olaraq bizdən onların adını çəkmədikcə, onlar haqqında düşünmədikcə, onlara tələb etmədikcə bizdən həm də Qarabağda, Dağlıq Qarabağda, arxasınca Aran Qarabağda alınır. Bugün Aran Qarabağında məskunlaşma gedir, o torpaqlarda, o ərazilərdə ki, əslində, belə deyək də bir mübahisə obyekti deyil. Bütün dünya onlar Azərbaycan əraziləri kimi qəbul eləyir. BMT-də təsdiqlənmiş, deyək ki, sərhədlər içindədirlər. Amma buna baxmayaraq, onların da məskunlaşmağa cəhd göstərilir. Təbii ki, Qarabağ məsələsi gündəmə gətirilməlidir. Bu, dünya Azərbaycanlıları birləşdirən bir siyasi amil kimi, bir əsas hədəflərdən biri kimi. Yəni, qısaca desək, ona görə bütün bunları yığcamlası bir cümlə ilə desək, bütün Azərbaycan forumu bütün azərbaycanlıların bir mənəvi, psixoloji və siyasi hədəfdə birləşdirmək üçün atılan addımlardan biridir. Burada 18-ci əsr, 19-cu əsr yazılıb. İran bəyanatı, bir də nəzərdə tutmuşuq ki, bugünkü toplantıda biz öncədən də çıxıcılarımızla danışmışıq. İlkin olaraq, çıxış gedəcəklər, mövzu da var, bölgələr haqqında tez istərlə bugünkü iştirakçılarımız üçün aydın təsəllüm yaratsınlar və bu forumdan nə istəyirlər, nə arzu edirlər, buradakı siyasi partiyalardan, iştirak təşkilatlardan, siyasi hakimiyyətdən öz fikirlərini və təşkilərini buyursunlar, desinlər. Və bu çıxışlara əsasən də yekunda bənd-bənd bölgələrimizə uyğun olaraq Azərbaycan hakimiyyətinə müraciət olunacaq və oradakı tezislər Azərbaycan prezidentinə müraciət şəklində ünvanlanacaq. Bugünkü forumumuzun adından əsasən bizim hədəfimiz bəlli olur. Bizim hədəfimiz bütün müstəqil demokratik Azərbaycan qurumları mübarizədir. Çar Rusiyası Azərbaycanı ikiyə böldü. Sovet Rusiyası, Çar Rusiyası vasitəsilə Azərbaycana köçürülmüş ermənilərdən bir dövlət yarattı. Bugün isə Rusiya Federasiyası erməni əlavları ilə birlikdə bizim torpaqlarımızı, bütünlərdən də Qarabağımızı işğal altında saldırdı. Biz yüzillər, minillər boyu indi İran adlanan ölkədə hakimiyyətdə olduq, amma heç zaman orada yaşayan xalqlara qarşı asimilyasiya siyasəti yürütmədik. Amma çox təəssüflər olsun ki, o yüzlə yaxın müddətdir. Farslar, faşizm, İranlı siyasi hakimiyyəti hələ keçirdi. Bizim 35 milyondan artıq soldaşımız Rus ana dilində təhsil almaqdan yerə məhrumdur. Ona görə də biz düşünürük ki, biz millət olaraq hansı coğrafiyada yaşamağından asılı olmayaraq 50 milyon millətimizin enerjisinin mərkəzləşməsi və hansı mövcudumuzun olmasından asılı olmayaraq hədəflərimiz və məqsədlərimiz uğrunda bütün millətimizin gücü ilə fəaliyyət.
millət olaraq torpaqlarımızın 5-də 1-də ancaq dövlət qura bilmişik. 50 milyon xalqın ancaq 10 milyon ikinci hal-hazırdakı Azərbaycan Respublikasında yaşayır. Və bu Respublika, təkcə Azərbaycan Respublikasında yaşayan vətəndaşın dövləti deyil, 50 milyon millətimizin dövlətidir. Və burada hər kəsin, hər bir Azərbaycan türkünün haqqı vardır. Və ona görə də düşünürük ki, biz dünyanın müxtəlif ölkələrində konferanslar, toplantılar və digər tədbirlər keçirə bilərik. Amma bizim əsas qərargahımız Azərbaycan və Bakı şəhəri olmalıdır. Məhz bunun üçün, burada ucalmış bayraq onun üçün davranır ki, 50 milyonluq millətimizin problemlərini həll etsin. Biz nə İranın, nə Rusiyanın təzyiqlərindən çəkinməməliyik. Azərbaycana olan təzyiqlərə qarşı siyasi mənsubiyyətindən asılı olmayaraq biz həmişə millət olaraq bir olmuşuq və bu hədəfimizdə də bir yolumuzda da bir olmalıdır. Biz nə qədər ki müdafiədə qalırıq, tədricən bizim bəzən də korroziyaya uğradıqlarımız, uğradığımız hiss olur. Ona görə də düşünürəm ki, biz səngərlərdən çox öz hədəflərimiz uğrunda hücuma keçməliyik və öz məqsədimizə çatmalıyıq. Mən bütün forum iştirakçılarına paytaxtı Təbriz olan böyük və qüdrətli Azərbaycan uğruna mübarizədə uğurlar arzu edirəm. Ardından bir kaç tane hareketimiz oldu, partilerimiz oldu. Ondan sonra
yaşlısı mülkiyetler olmasına rağmen ama bize bu hayatları hiçbir zaman tanıtmamışlardır. O yüzden bizim mücadelemiz hiç yıpranmadan özümüzü her zaman ortaya hak sahip olup göstermek için hiçbir zaman yılmayacağız. Devam edeceğiz bu davaya. Ama işte bildiğimiz gibi yarışma bir cebesi var. O bizim tek temsilcimizdir. Oradaki bizim Türk kardeşlerimiz, Azerbaycan olsun, Güney Azerbaycan olsun, Bulgarya Türkler olsun, Suriye Türkmenler olsun, Kosova'da yaşayan Türkler olsun, Romanya'da olsun, birbirimizi iyi bir şekilde desteklememiz lazımdır. Ne kadar birlikte olursak, ne kadar alışveriş işi yaparsak o kadar güçleniriz. Her zaman güç birlikleri, birliğimizi Allah inşallah güçlendirsin. Allah Türk milletini her zaman zefere kavuşsun. Ne mutlu Türk'üm diyenler. Sağ ol. Bildiğiniz kimi Azerbaycan'ın ağrılı problemleri çoxdur və bizim müxtəlif ölkələrdə soydaşlarımız yaşayır. O cümlədən Rusiyada, Gürcüstanda, İranda və biz orada olan soydaşlarımızın hüquq və haqlarının qorunması istiqamətində məsələlərə həssaslıqla yanaşmalıyıq və eyni zamanda onların problemlərini də gündəmə gətirməliyik. Xüsusilə də Güney Azerbaycanda dil məsələsinin nə qədər məhdudlaşdırılması və onun dövlət sektorunda müəyyən dərəcədə rəsmi status olaraq istifadə edilməməsi, məktəblərdə tədris olunmaması ciddi narahatlıq yaradır. Bu elementar mədəni haqlardır. Müasir dövrdə İran dövlətinin də bu haqlara sayğı göstərməsi olduqca vacibdir. Eyni zamanda Borçalıda təhsil məsələləri, aktual məsələlər kimi gündəmimizə gəlir və bunu da biz çalışırıq ki, həll eləyək. Amma bütövlükdə bu kimi məsələlərin bir ictimai platformada müxtəlif siyasi dünya görüşü, ictimai platformanı təmsil edən insanlar tərəfindən geniş əhatəli müzakirə olunması, məruzələr edilməsi, məsələyə müasir dövrün prizmasından yeni baxışın ortaya qoyulması olduqca vacibdir. Çünki bütün hallarda bu milli məsələdir. Biz Qarabağ məsələsində bu müzakirələri geniş səviyyədə apara bilmədiyimizə görə, müəyyən qüvvələrin fikirlərini müzakirə etmədiyimizə görə, mübahisələndirmədiyimizə görə çox əziyyət çəkdik. Amma gələcəkdə qarşımızda dura biləcək soydaşlarımızla bağlı məsələlərin bu cür geniş müzakirəsi ümumi işimizin ancaq xeyrinə ola bilər. Burada fikirlərlə kimsə razılaşar, razılaşmaz, bu önəmli deyil. Önəmli olan odur ki, ağıllı sözlər, ağıllı fikirlər, təşriflər səslənsin. Xalqı və bu düşünən insanların realist variantlarını müəyyən dərəcədə xalqı tanış etdirmə istiqamətində bir təbliğat sistemi də qurulsun və ümid edirəm ki, bu cür ənənə davam edəcəkdir və mədəni səviyyədə bir-birinin qırmadan, bir-birinin sözünü kəsmədən insanlar bu müzakirələri sağlam məcrədə aparacaqlar və nəticəsi də ümumiyyətdə Azərbaycan türklərinin faydasına olacaqdır. Hörmətli forum iştirakçıları, mən bu fürsətdən istifadə edərək bir məsələyə aydınlıq gətirilməsini olduqca vacib sayıram. Müfət Elçi bəyən bu məsələyə yanaşıqlarında ən çox təhlil olunan, ən çox hallandırılan və bəzən də təftiş olunan bir ideya var tez ondan ibarət ki, Qarabağın azad olunması Təbrizin azad olunmasından biz bu məşhur tez. Və həqiqətən də Müfət Elçi bəyənin çıxışında belə bir tezis var. Lakin bu məsələ kontekstdən çıxarlar, bir tərəfli qayda götürüldükdə demək yanlış qavranlı və təftişə də məruz məhz bu cəhətdən var. İştirakçıları, dəyərli siyasi, istimaiyyat mənsubları, media mənsubları, millət vəkillərimiz və partiya mənsublarımız. Hər şeyin öncə dəyərli bağlı təşkilatla təhlilən dolayı çox təşəkkür edirəm. Mənim danışmaq istədiyim konunun başlığı belədir. İran dövlətinin Güney Azərbaycanı Xəzər dənizi və Türkiyədən coğrafi olaraq ayırma projəsindir. Mahmud bəy Güney Azərbaycandakı oyanışdan çox gözəl məlumatlar verirlər.
Həqiqətən, Güney Azərbaycanda çox böyük bir boyanış edir. Düşünürəm ki, bu salondakı hər kəs oradan yansıyan videolardan istər traktorun oyunu olsun, istər başqa münasibətlərdə ortaya çıxan görüntülərdən olsun. Güney Azərbaycanda nə qədər böyük bir boyanışın getdiyindən hər kəs burada xəbərdardır. Fəqət, Güney Azərbaycanda gedən bu boyanış və bu siyasi özünə dönmə İki dövlət için çox həyati təhlükə ortaya çıxardı. İran dövləti və Ermənistan dövləti. Güney Azərbaycanın devam edən proses həm İran üçün, həm də Ermənistan üçün ölüm veya qalım məsələsidir. Və təbii ki, bunlar da bir dövlət olaraq, bir toplum olaraq buna qarşı öz tədbirlərini alırlar. İran dövlətinin bu dəqiqə Güney Azərbaycanda yürüdüyü ən önəmli bizə qarşı proje də dediyim kimi Güney Azərbaycanı Xəzər dənizindən və Türkiyədən coğrafi olaraq ayırma projesidir. Mən bunu təbii ki, belə demək istəyirəm. Bu, İran dövlətinin özünü gəlişdirdiyi bir projədən daha ziyadə Rusların Kuzey Azərbaycanda elədiklərinin devamı kimi görürəm. Çünki əgər İrəvan xanlığını Çuxur sədiqayətinin etnik yapısı dəyişdirildiysə və orada Qafqazdakı müsəlman türkləri ilə Anadolu'dakı müsəlman türklərinin arasında bir sədd çəkildiysə bu təsadüfü deyildir, İrəvan təsadüfü seçilmədi. Əgər Naxçıvanı vermək istəyirdilər, Zəngəzuru verdilər və indi Qarabağlı bir şəkildə verdilər, bu bölgələr təsadüfü seçilmədi, burada Qafqazdakı müsəlman türkləri ilə Anadolu'dakı müsəlman türklərinin arasını kəsmək idi. Yaxud əgər 1918-də Bakını ermənilərə vermək istəyirdilər, bu təsadüfi bir məsələ deyildi. Yəni, Azərbaycanın Xəzərdən və Türkiyədən ayırma projəsi əslində qədim bir projədir. Rusların Kuzey Azərbaycanda yürütdüyü bir projədir və onun bu dəqiqə davamını İran dövləti Güney Azərbaycanda sürdürür. Çox sağ olasınız öncəliklə bu dəvətinizdən dolayı. Mən bugün bu tədbirdən dolayı da BAO təşkilatını təbrik edirəm və çox təşəkkür edirəm. Bugün burada birinci Bütöv Azərbaycan forumu quruldu və bu forumda bütün Azərbaycanın Dərbənd, Qarabağ, Qərbi Azərbaycan, bugün təbii ki Ermənistan ölkəsi sayılan Qərbi Azərbaycan, Kərkük, Güney Azərbaycan, bütün Azərbaycanın problemləri danışıldı. Biz də Sayın Mahmud bəy Bilginlə bərabər bu tədbirdə şirkət elədik. Mahmud bəy Azərbaycan, Güney Azərbaycan Demokrat Partiyasının sözçüsü kimin, mən də Azərbaycan Milli Dirayiş Təşkilatının təmsilçisi kimin bu tədbirdə şirkət elədik. Güneyin məsələlərini səsləndirdik, Güneyin problemlərini səsləndirdik. Güneydə İran dövləti millətimizə, xalqımıza qarşı necə bir proseslər qabağa aparır, başqa Azərbaycanı sevməyən güclərlə necə bir birliklər qururlar, istər Azərbaycanın quzeyinə, istər güneyinə yönəlik necə bir plan projələr tökülür. O haqda mənim bir çıxışım oldu. Və mən düşünürəm ki, bu forumun davamında çox böyük bir fayda olacaqdır. Yəni, bəlkə elə mən çıxışımda da dedim, Azərbaycanın siyasi olaraq birləşməsi çox uzun və qarmaşıq bir proses ola bilər. Amma bir çox xalqlarda olduğu kimi, nədən biz Azərbaycan Türk milləti olaraq, Azərbaycan Türkləri olaraq mədəni anlamda bir birlik bilincinə varmamalıyıq, bir birlik bilincinə yetişməməliyik. Bu bizim ən doğal haqqımızdır. Heç bir dövlət mənafiyi ilə də çatışmır. Yəni, biz kültür olmaq üzərə, dil olmaq üzərə mədəni platformuda bir birlik, bərabərlik və bütünlük anlayışına gəlib çata bilməliyik və məncə bu forum bunun üçün yaxşı bir başlanğıc olar. Çox sağ olun, təşəkkür edirəm. Yurdumuz Azərbaycan. Amma Türk olduğumuz üçün faslar bizə qarşı bölgədə şübhələri qullanırlar. Ermənilər qullanırlar, Ruslarla birgə bizi silmək istəyirlər. Yəni, məsələ çox aydındır. Bu yüzün dinisində dilimizi qadağan edib, varlığımızı, ekonomimizi ikinci millət kimi çevirib, təhqiqə məruz qalmış bir millətdən söz edir. Amma fas şüministi bu oyunların içindəki, eyni halda ki, içəridə bu cinayətləri ilə, bildiyiniz kimi, eşitlə terör dəstələri ilə, nə bilim, atom məsələsindən, başqa bölgələrin özünü qorumaq üçün çalışır ki, nə qədər ölüm olsa ölsün Suriyyədə, Əraqda, nə bilim, Yəməndə filanda, heç vericilə dəyil. Mühüm olur ki, bunun və
etdiyi hırçılmaq, vilayətləri sizini dəyməsin bildiğinden. Millət kimi formalaşmanın yolu belə diyaloglardan, belə söhbətlərdən gedir. İndi isə bütün Azərbaycan ocaqlarının təşəbbüsü ilə dəyişikli fikirlər, müxalifətdən, hakimiyyətdən, nə bilim, Azərbaycan türklərinin dəyişikli yerləşdiyi yerlərdən, Dərbəndindən, Kərkükdən, Güney Azərbaycandan bu toplantıya qatılmaqlıqla birlikdə bir millət kimi formalaşmasına zəminə yığanıq. Bizdə formalaşma, millət kimi formalaşmanın təəssüfü olsun ki, bunda çətinlik çəkirik. Niyə ki, istər-istəməz dəyişikli fikirlər vardır. Birisi özün Azərbaycanlı bilir, birisi özün Türk bilir, birisi özün Bakılı bilir, birisi özün Naxçıvanlı bilir, ya bizdə birisi özün nə bilim, nə bilir. Beləliklə, bir millət kimi eləyə bilmirik öz vahid düşüncəmizi və hərəkatımızı koordinasiya edib və digər millətlərin içində özümüzə layiq olan yeri tutaq. İndi isə belə bir təşəbbüslər çox önəm daşır ki, zəminəni yaradır ki, bir-birimizi daha yoxundan tanıyaq, bir-birimizin dərdlərinlə tanış olaq. Bir-birimizin çətinliklərini bildikdə, ortaq nöqtələrə yetişməklikdə imkan tapılır ki, bu ortaq nöqtələri araşdırıb və düzgün yolları öz milli mənfəətimizə uyğun olaraq tapaq. Özəlliklə, bu məsələlərin içində istər-istəməz Güney Azərbaycan türklərinin bugün getdiyi, apardıqları böyük mübarizə faşist rejiminə qarşı və orada olan çətinliklər istər-istəməz bu böyük toplantıların içində deyiləndə fikir baxımından, fikir alveri olur və dostlarda belə bir oyanış, belə bir düşüncə ki, bizim bölgədə olan çətinliklərlə tanış olurlar. Onda isə indi durum bizi olubdur ki, daha hər kəsin əlində bir telefon vardır və onunla eləyə bilir sosial şəbəkələrlə müəyyən özünə bir çevrəsi vardır və məsələni yaysın. Və bu yaymaq istər-istəməz bizim məsələmizi milli istiqamətdə qabağa aparır. Bu əsasda burada gedən məsələlər ki, dəyişiklik siyasi qüvvələ gəlir, öz problemlərini deyirlər. Umuram ki, bu siyasi, bu sosial şəbəkələr vasitəsində geniş yer tapmaqlıqla və təşkilatlanma şəraiti ilə ki, bu birinci forum idi, bu təşkilatlanma sürəcində Tİ-də və genəldə, gələcəkdə daha artıq və dəyərli addımlar atmasına imkan yaradı. Təşəkkür edirəm. Mən bugün həm Milli Siyasi Düşüncə Mərkəzinin adına qısaca fikirləri bildirmək istəyirəm. Həm də Müsavat Partiyasının təmsil etmək şərəfindən malikəm. Çünki hörmətli başqanımız Arif Açılı Müsavat Partiyasının məclisində olduğu üçün bugün məclis keçirdi. Bu da gələ bildiyi onda sağlamların hörmətlərini çatdırdım. Müsavat Partiyasının bölgeyini genişlədirmək deyə çoxdur. Müsavat Partiyası 100 ildir bu günlərdə yolda fədakarlıq göstərir. Müsavat Partiyası millətimizin siyasi xəttini müəyyənləşdirir, siyasi təşkilatlarını qurubdur, hədəfləri müəyyənləşdirir və bilirsiniz ki, Böyük Məmmədən Rəsulzadə bu hədəfləri təkcə partıda və Qüleydə deyil, Güneydə də, Təbrizdə, Peynanda, başqa məkanlarda da fəaliyyət göstərdi, təşkilatlar qurubdur, qəzetlər yaradıbdır, istiqamətlər müəyyənləşdirir və biz bu yolu davam edəcəyik. Bizim xoşbəxtliyimizin bir hissəsi onunla bağlıdır ki, biz bir yolu Böyük Əbu Qadir Kibəyin liderliyində tamam edəmişik. Kibəyin məcləşdiyi, əlavə etdiyi, dəyiləşdiyi hədəflərə də biz öz müqəddəs borcumuz kimi sahib çıxmışıq hər zaman və sahib çıxmışıq. Bu baxımdan həm Müsavat Partiyasının, həm də Milli Siyasi Düşüncə Mərkəzinin son illərdəki fəaliyyətinə də diqqət edirsək, bütün Azərbaycan gözü hər zaman diqqətimizdədir, hədəfimizdədir. Güney Azərbaycan məsələsi hədəfimizdədir. Dünyanın hər yerində yaşayan soydaşlarımızın məsələləri Müsavat üçün də, Milli Siyasi Düşüncə Mərkəzi üçün də ən önəmli məsələlərdir. Və vaxtaşı keçirilən tədbirlərimizdə də bu mövzular qavradılır, geniş şəkildə şərh olunur. Dostlarımızın hərdən qalıqlarda Allah Partiyası və Milli Siyasi Düşüncə Mərkəzi bir sıra tədbirlərini işlək edib, kim bilir ki, bağlı üzvləri, fəalları, ziyalılar, alimlər, çiçəkçilər, bölgələr, müdürlər. Bunu biz davam edəcəyik və yeri gəlmişkən bugün də hörmətli dostlarımızı zamanlara, insanlara olunca Müsavat Qərərgahına və Milli İstədiyi Düşüncə Mərkəzinin toplantılarını dəvət edirik, söhbətlərimizi, görüşlərimizi davam edəcəyik. Bugün bir sıra önəmli məqamlara toplantı və inanıram ki, toplantıda da davam edəcəyik. Ən önəmli məqamlardan biri Qarabağ məsələsidir. Təsadüfü deyil ki, Bakıda da Azərbaycan xalqının ayaqa qalxması Qarabağ məsələsidir.
məsələsindən sonra daha rahat oldu. Aynı şəkildə milləti hədəfi gördü və millət ayaqlandı. Və indi biz onu gördük ki, Güneydə də Qarabağ məsələsi aktuallaşandan sonra Güneyli qardaşlarımız, soydaşlarımız əvvəlkindən də daha böyük əzmlə, qəbiyyətlə, qədəkarlıqla mübarizəni davam etdirirlər. Ona görə də Qarabağ məsələsini böyük bir problem kimi görməklə yanaşır. Qarabağı millətimizi bütövləşdirən bir qanun kimi də görməyə bacarmalıyıq. Zorunda da belədir. Bizim təkcə sevinclərimiz, xoş hadilərimiz birləşdirmir. Bizim problemlərimiz, dərdlərimiz, arzularımız da birləşdirir. Və bu vaxtdan Qarabağ məsələsinə verilən önəm bütün Azərbaycanın formalaşması baxımından da önəmli bir faktordur, amildir və belə də davam edəcək. Bunu son vaxtlar tez-tez mən təkrar edirəm. Doğrudan da böyük Təbrizəz Elçi bəyin Qarabağ yol Təbrizdən keçir şuarı zamanında bəzi tarixlərdə suallar yaradırsa, indi 100 minlərlə insan bir səslə Qarabağ bizim de bizim olacaq şuarını səsləndirən nəzər Təbrizdə başqa gözəl məkanlardırsa, mən yer gəlmədə ki, benim şuarımın sadəcə şuar olmadığını, milli bir hədəf olduğunu və milliyalı olduğunu aid bir şəkildə biz görürük. Yəhudilərin bir ənənəsi var. Hələ Yəhudi dövləti, İsrail dövləti qurulmamışdan əvvəldə bütün dünyadakı Yəhudi təşkilatları hər ildə bir dəfə təşkilat liderləri bir araya gələrək forum keçirərlər. O forumda iki məsələ həmişə ənənəvi olaraq müzakirə olunur. Birincisi, Yəhudi millətinin problemləri, ikincisi, Yəhudi dövlətinin problemləri. Bu gün belə bu ənənə davam edir. Yəhudi milləti bütün iqtisadi, sosial, siyasi güclərini Yəhudi millətinin və dövlətin problemlərini həll etməyə yönəldir. Bizim bugünkü forumumuzu ona bənzədi. Əslində Azərbaycanda forumlar həmişə olmalıdır və bu forumlarda iqtidar, müxalifət, bütün siyasi düşərgələr, firqələr, liderlər bir araya gələrək Azərbaycan məsələsini müzakirə etməlidir. Bu anlamda mən bugünkü forumu çox alqışlayıram. Bugünkü forum belə bir ənənənin əsasını qoydu. Bu forumda mən Qərbi Azərbaycandan danışdım. Bütöv Azərbaycanın bir parçası Qərbi Azərbaycandır. İndi Qərbi Azərbaycan Ermənistan adlanır. Burada bizim 29,8 min kvadrat kilometrlik torpağımız var. Bu torpaq bizim torpağımızdır. Bütün dünya bilir ki, tarixdə, Qafqazda Ermənistan adlı bir dövlət olmayıb. Bura İrəvan xanlığıdır, İrəvan Çuxursət bölgəsidir. Burada yaşayan yerli türklər 1918-ci il Batum konferansına əsasən ermənilərə İrəvan bölgəsi güzəştə gedildikdən sonra yerli türklərin 60% qətl olunub, soyqırma uğradılıb. Nə dünyada, nə Quzey Azərbaycanın özündə bu 60% soyqırma uğradılan türklər haqqında bilgilər yoxdur. Mən çalışdım ki, bugünkü konferansımızda bunu xüsusi vurğulayım. Mən düşünürəm ki, bizim tariximiz təzədən yazılmalıdır və Qərbi Azərbaycandakı qətliyama uğradılan türklərin tarixi yenidən yazılmalıdır. Bizdə yalnız bu bilgi var ki, o torpaqlardan 4 dəfə türklər köçə uğradılıb. 1957, 1917, 20, 1948-50-ci illər və 1988-ci illər. Xeyr, 4 dəfə köç olub, deportasiya olub, amma bu köçdə hamı iştirak etməyib. İştirak etməyənlər soyqırma uğradılıb. Bir daha vurğulayıram, 60%. Bu birincisi. İkincisi, bugün Qərbi Azərbaycanlı adlanan türk kəsim əslən Ermənistan vətəndaşıdır. Yəni, beynəlxalq hüquqa əsaslansaq, Ermənistan vətəndaşıdır. Onların pasportları hamısı Quzey Azərbaycanda yığılıb, yandırılıb, itib, batıb. Bizim Ermənistan vətəndaşı olmağımız bütün dünyada səsləndirilməlidir. Biz Ermənistan vətəndaşıyıq və Ermənistana öz torpaqlarımıza qayıtmalıyıq. O torpaqlar bizimdir. Ermənistan parlamentində bizim partiyalarımız və fraksiyamız təmsil olunmalıdır. Ermənistan hökumətində biz təmsil olunmalıyıq. Ermənistan monoetnik dövlət deyil. Erməni xalqı yerli türklərə qarşı cinayət işləyib. Bizim öz torpaqlarımızdan qovulmağımız cinayətdir.
bütün beynəlxalq insan haqları təşkilatları bizim hüquqlarımızı qorumalıdır və Azərbaycandakı insan haqlarını müdafiə edən təşkilatlar nədən Qərbi Azərbaycandan köçə uğradılmış, deportasiya olunmuş insanların insan haqlarını qorumur? Bizim torpağımız, evimiz, malımız, mülkümüz, hər şeyimiz orada qalıb. Bəs bizim insan haqlarımız niyə qorumur? Və düşünürəm ki, biz artıq Qərbi Azərbaycanlılar təşkilatlar qurmalıyıq, təşkilatlanmalıyıq beynəlxalq səviyyədə, beynəlxalq məhkəmələr qarşısında, BMT qarşısında, insan haqları təşkilatları qarşısında Qərbi Azərbaycana qayıdış hərəkatını başlatmalıyıq. Qərbi Azərbaycanlılar təşkilatlanmalıdır, Qərbi Azərbaycana qayıtmalıdır. Son olaraq onu deyirəm ki, Qarabağda ermənilərə hansı status veriləcəksə, Ermənistanın içərisindəki türklərə, Ermənistan vətəndaşlarına da həmin status verilməlidir. Azərbaycan hökuməti Qarabağla bağlı gedən bütün diplomatik danışıqlarda Qərbi Azərbaycanlıları da masaya oturtmalıdır və simmetrik müzakirələrə nail olmalıdır. Azərbaycan hökumətinin siyasəti dəyişməlidir. Qərbi Azərbaycanın səsini boğmaq yox, onları danışıqlar masasına oturtmaq və onların haqlarını tələb etmək. Çox Azərbaycan qonaqları gəlir. Fəaliyyətində Konkret olaraq məncə bugünkü tədbirin əsas elə fərqliliyi və məncə əhəmiyyəti də ondan ibarət idi ki, burada konkret olaraq bütöv Azərbaycan forumundan söhbət gedir. Bilirsiniz ki, Dünya Azərbaycanlıları Konqresi var. Azərbaycan Respublikasının rəsmi hakimiyyətinin də iştirak və təşkilatçılıq etdiyi Dünya Azərbaycanlıları qurultayı var. Müxtəlif Avropada, Amerika Birləşmiş Ştatlarında fəaliyyət göstərən diaspor təşkilatlarının və yaxud Güneydən və digər başqa ölkələrdən çıxmış Azərbaycan türklərinin toplantıları var. Amma konkret olaraq bütöv Azərbaycan beynəlxalq forumu kimi məncə bunun ciddi bir fərqliliyi və özəlliyi onun yerini müəyyən edir bu tədbirin və bunun ardıcı olaraq keçirilməsi və bunun müntəzəm olaraq təkrarlanması şübhəsiz ki, ümumi Azərbaycan ideyasına və Azərbaycan işinə çox böyük faydası ola bilər bu qənaətdir. Birinci bütöv Azərbaycan forumunun keçirilməsində əsas məqsədimiz Azərbaycanımızın ayrı-ayrı bölgələrində, yəni tarixi coğrafi Azərbaycanımızın ayrı-ayrı bölgələrində yaşayan Azərbaycan türklərini milli şuur, milli əxlaq, milli ruh, milli mədəniyyət məsələlərində bir araya gəlməsini sürətləndirməkdir. Bəli, biz bilirik ki, Azərbaycan türkləri tarixən bir yerdə yaşayıblar, bir yerdə var olublar. Ancaq son iki əsrdə Azərbaycan türkləri artıq ən azı 5-6 ayrı-ayrı dövlətlərin tərkib hissəsində yaşayırlar və istər Çar Rusiyası, Sovet Rusiyası və Rusiya Federasiyası, Böyük Britaniya, Amerika Birləşmiş Ştatları, indiki İran İslam Respublikası və Pəhləvilər və digər deyək ki, dövlətlərin dövründə artıq Azərbaycan türkləri mədəni, əxlaqi, dini, siyasi və digər təfəkkürlərdə xeyli dərəcədə dəyişikliklər yaranmışdır. Ona görə də birinci bütöv Azərbaycan forumunu keçirməkdə də əsas məqsəd biz əslində ideyalar şuurlarımızı müəyyən bir hədəfə yönəltməyə çalışmaq lazımdır. Parakəndəliyi aradan qaldırmaq lazımdır. Bunun üçün ən vacib məsələlər ilk növbədə Azərbaycan türklərinin ortaq tarixinin formalaşdırılması, ortaq mədəniyyət ənənələrinin yenidən gücləndirilməsi, əxlaq şuurunun artırılması və şübhəsiz ki, bunların hamısının yekunu olaraq bir milli ideya, milli ruh ətrafında birləşməsini saxlamaqdır. Biz bilirik ki, bugün Azərbaycanın quzeyində, güneyində, doğusunda, batısında və digər yerlərində yaşayan Azərbaycan türkləri bir çox məsələlərdə artıq eyni-cürə düşünmürlər. Burada az öncə çəkdiyimiz böyük və yaxud da digər dövlətlərin çox ciddi təsiri vardı. Bunları necə aradan qaldırmaq lazım? Sözün həqiqi mənasında Azərbaycan ruhunu, Azərbaycan türklüyünü hansı şəkildə ortaya qoymaq lazımdır? Bu bir faktdır. Bugün biz Azərbaycanın quzeyində, Azərbaycanın güneyindəki ədəbiyyatdan
ideyalardan, fəlsəfədən danışanda, onlarla bir ruhda, eyni qanı, eyni şuuru daşıdığımızı ifadə etdikdə etirazla qarşılanırıq. Eyni şəkildə Azərbaycanımızın güneyində də artıq Azərbaycanımızın quzeyi ilə bağlı artıq bura şurəvidlər, bunlar nə bilim, dinsizlər, imansızlar və digər deyək ki, düşüncələr var. Mən hesab edirəm ki, bax, biz məsələləri necə ortaq bir deyək ki, faydalı şəkildə çevirə bilərik. Əlbəttə bizim düşüncələrimizdə ziddiyyətlərin olması normaldır. Əlbəttə fərqli baxışlar ola bilər. Ancaq mən hesab edirəm ki, dörd əsas məsələ bizim ümumiyyətlə həm forumun, ümumiyyətlə Azərbaycan türklərinin əsas ideyasına çevrilməlidir ki, vaxtilə Əli bəy Hüseynzadə bunu bu cür ifadə edirdi. Məsələn, o deyirdi ki, biz insanız, biz qafqazlıyız, biz türküz, biz İslamız. Mənə gəlir ki, indi qafqazlı yerinə məsələn Azərbaycan ideyası ön plana keçmişdir. Ancaq biz məsələn azərbaycanlığımızı, türklüyümüzü, insanlığımızı və İslamlığımızı yeni dəyərlər əsasında formalaşdırmaq lazımdır. Artıq Əli bəy Hüseynzadə və Məhəmməd Əmin Rəsulzadənin ideyalarını yenidən şəkilləndirmək lazımdır. Çünki biz bilirik ki, artıq azərbaycanlıqla türklüyü, türklüklə İslamlığı, İslamlıqla insanlığı zidd görənlər vardır. Mən hesab edirəm ki, bizim bax bu keçirdiyimiz forumda da biz fərqli düşüncələr vahid ideya ətrafında birləşdirməyimizin üzərində ortaq nöqtələr tapmaq üzərində düşünməliyik. Əks təqdirdə fərqli düşüncələr, Rusiyanın təsiri, nə bilim İran İslam Cumhuriyyətinin təsiri, Amerika Birləşmiş Ştatlarının təsiri və digər dövlətlərin təsiri bizi yenə də bir-birimizdən ayıracaqdır və burada səsləndirilən fikirlərdən də görürük ki, hələ də insanlar öz fikirlərini deyərkən dünyanın hüququndan, nə bilim beynəlxalq hüquqdan bəhs edir. Ancaq bir şey gerçəkdir ki, hər bir millət öz hüququnu, öz haqqını özü müəyyənləşdirir və digər dövlətlər də bundan razılaşmalı olur. Yox, əgər biz beynəlxalq hüququn hansısa normalarından çıxış edərək və ancaq ona görə addımlar atsaq, əlbəttə ki, bu bizə yaxşı bir şey vəd etmir. Ona görə hesab edirəm ki, əsas məqsədimiz Azərbaycan ruhunu, Azərbaycan türklüyünün ruhunu yenidən ortaya qoymaqdır. Yeri yetişən istər Azərbaycanın güneyində olsun, Dərbəndində, Borçalısında olsun, istər Kərkükümüzdə olsun, fərq etməz. Harda olmasından, yaşamasından asılı olmayaraq Azərbaycan türkü öz keçmişini, bugününü və gələcəyini eyni nöqtəyə, eyni hədəfə kökləməyi bacarmalıdır və hesab edirəm ki, birinci Azərbaycan, bütün Azərbaycan forumu da bu məsələdə müəyyən qədər öz istəyini ortaya qoyub və inşallah gələcək hədəflərimizə də çatacağıq. Soydaş proqramının bu buraxılışını məhz birinci bütün Azərbaycan forumuna həsr etdik. İnanırıq ki, bu forum vətənimizin sorunlarının açıqlanmasında, o sorunların həllində öz təsirli rolunu göstərəcək. Uğurlar diləyirik.